Şahbuz rayonunun əksər kəndlərində qış daha tez başlayır. Hər il Muxtar Respublikada payız-qış mövsümünə hazırlığın diqqətdə saxlanılmasının nəticəsidir ki, Şahbuz rayonunda da bu sahədə problemlər yaşanmır. Rayonda artıq aidiyyatı idarə və təşkilatlar payız-qış mövsümünə başlayıb. Bunun üçün rayon icra hakimiyyətində payız-qış mövsümünə hazırlıqla bağlı tədbirlər planı da hazırlanıb. Mövsümə hazırlıqla bağlı elektrik enerjisi, təbii qaz və içməli su təchizatı, eləcə də istilik təminatı və digər sahələrdə müvafiq işlər görülür. Rayon elektrik şəbəkəsi qış aylarında elektrik enerjisində fasiləsizliyi təmin etmək üçün elektrik xətlərində və avadanlıqlarında cari təmir işləri aparır. Elektrik dirəkləri və dayaqları təmir olunur, ağacların naqillərə dəyən hissələri kəsilir, transformatorların yağları dəyişdirilir. Çürüş dayaqların və istismara yararsız naqillərin yenilisi ilə əvəz olunması, sallanmış naqillərin çəkilərək bərpa olunması, 10 və 0.4 kV-lik elektrik veriş xətlərinə toxunan ağacların budanması işləri görülür. Bundan əlavə olaraq bəzi dayaqlarda 10 və 0.4 kV-lik qarmaq və izolyatorlar yenisi ilə əvəz olunur. Transformator yarım stansiyaları yenidən cari və əsaslı təmir işləri görülür. Rayonda qış aylarında təbii qaza olan tələbatı dolğun ödəmək, həmçinin fasiləsizliyini təmin etmək üçün Qaz İstismar İdarəsinin kollektivi qaz xətlərində cari təmir işləri aparır. Xətlər sızmaya qarşı yoxlanılır, yeraltı xətlər yerüstü ilə əvəz olunur. Yeni tikilən evlərə təbii qaz çəkilişi də diqqətdə saxlanılır. Şahbuz şəhər mənzil istismar sahəsinin əməkdaşları yaşayış binalarının qapı və pəncərələrində, kanalizasiya və su xətlərində, damında cari təmir işləri görür. Avtomobillərin qış aylarında fasiləsiz hərəkətini təmin etmək üçün yaşayış məntəqələrinə gedən avtomobil yollarında işlər aparılır. Gömür kəndində də məhəllələr arası yollar təmir olunaraq qum çınqıl qatı verilir. Novruz Məmmədov, Azər Fərzəliyev, Naxçıvan Televiziyasının Şahbuz rayon müxbirləri.